Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazır. 20 il. Bu da Cəllabad olan Göytəpə şəhəri 5 saylı uşaq xəstəxanasında anam və mən yaşayırıq. 20 ildir ki, bu uşaq xəstəxanasında yerləşən yaşayışa yararsız yox, itxana. Yəni belə deyək də, itin lölü burdan qəşəkdir. İndi səhəri keçirəm yatdığımız yerlərə. Hansı tərəfdə yatırıq, bura girəcəkdir. Bura bizim belə deyək, yemək pişirmə qonağımızdır. Bu da bizim yataq otağımızdır. Sən deyirsən. Yəni çəkirəm ki, Cəllabadın cıra başçısı baxsın. Gəldi baxdı da, səfər. Bunu cənab prezidentimiz görsün ki, belə vətəndaşları icra başçıları yiyir, ancaq heç kimə baxmır. O birisi sənimiz var, dedi. Bəli, bəli. Əziz Əzizov demişdi. Demişdi ki, mən sənə söz verirəm, ev verəcəm. Amma bastı, yedi, çıxdı, getdi. Bu da bizim Cəllabad rayonu icra başçısı baxsın. Və vətəndaşın nə halda yaşayır, görsün. Bunu çəkməyimin səbəbi də budur ki, Cəllabad rayonunun icra başçısı, yəni təzə təyin olunmuş, Namiq müəllimdir o, hə? Biz tanır, gələk bir vətəndaşını tanıya, hakim tanıyacaq o. Hər nəsə, şimdi cənab başçısı görsün, baxsın. Bıraxmayıblar içəri. Qəbula gedibsən bıraxmayıblar. Yox, qəbul olmayıb. Getdin bıraxmadılar. Qəbul olmadı. Əslində ilə bıraxmadı. Allahdan başqa səni qəbul olmadı. Boşdan altar qarşı. Mən. Üzümü tuturam Azərbaycan Respublikasının cənab prezidenti cənab İlham Əliyev cənablarına xahiş edirəm ki, biz bu vətəndaşa şəxsən özü nəzarət edib və köməkliyin göstərsin. Rayon icra başçısına tapşırığım versin, bizə kömək eləsinlər. Çox xahiş edirəm ki, 20 ildir mən uşaqlıqdan artıq böyümüşəm. Evlərim, ailəmi mən bura gətirə bilmərəm. Nə də mənə kimsə evim yox, bir şeyim yox. Kim mənə qız verir? Nəsə, evlənməyə qoyruq kənara. Anam da ağır xəstə adamdır. Yarım candır. Xahiş edirəm cənab prezident. Əli, cənab Əliyevlər ailəsi. Həmişə sizi dəstəkləmişik. Hər zamanı dəstəkləyəcəyik. Sizdən xahiş edirəm ki, köməyinizi bizdən əsirgəməyəsiniz. Cəllabad rayon icra başçısı, Göytəpə şəhərin şəhər soveti, Fuad müəllim, bələdiyyə, Miril Qar. Hamınıza üzümü tuturam, Cəllabad rayon icra başçısından tutmuş, ta deputatlar şurasına Fəzail Ağamaliyevindən tutmuş. Hamınıza bir-bir müraciət eləmişəm. Mən Hüseynov Ağasəf Ağasəf oğlu, Hüseynova Sevdimci Simran qızı. Sizə dəfələrlə müraciət olunur, dəfələrlə sizdən xahiş etmişik ki, bizə kömək göstərəsiniz. Amma təəssüflər olsun ki, heç biriniz bir köməli eləməmsiniz və bizə çox şeylər təklif eləmişsiniz. Nə bilim, gedin, uzaq durun. Nə bilim, internet eləyin Azərbaycanla. Siz abırsız adamlar bu sözləri deyilib. Bunu sübutla deyə bilərəm. Yəni, bir daha da üzümü tuturam nazirliyə və gözəl insan cənab Əliyevlər ailəsi, prezidentimiz cənab İlham Əliyev və xanımı Mehriban xanım. Çox xahiş edirəm sizdən. Bizi bu bəladan qutarasız.
it itdiyinə burdan içəri girib yaşamaz. Biz erməni deyilik axı, biz Azərbaycan vətəndaşıyıq. Erməni olsaydıq bu zülümdə yaşayardı. Xahiş edirəm ki, kömək edin.